Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev paytaxtın Füzuli küçəsi ilə Mirzəği Əliyev küçəsi arasında inşa olunan yeraltı avtomobil dayanacağının üstündə salınan yerüstü park, bağ və fəvvarələr kompleksində aparılan inşaat işlərinin gedişi ilə də tanış olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev paytaxtın Füzuli küçəsi ilə Mirzəği Əliyev küçəsi arasında yeraltı avtomobil dayanacağının üstündə inşa olunan parkda həyata keçirilən inşaat işlərinin gedişi ilə tanış olmaq üçün buraya gəlib. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacı Bala Abıtalubov inşa olunan park kompleksinin layihəsi əsasında dövlət başçısına məlumat verib. Bildirildi ki, parkda inşa olunan və ən müasir tələblərə cavab verən 5 fəvvarənin tamamlanma işləri aparılır. Park kompleksində yeni yarımstansiyanın quraşdırıldığı və ən müasir işıqlandırma sisteminin böyük bir hissəsinin başa çatdığı qeyd olunub. Parkda 3 yay kafesi fəaliyyət göstərəcək. Kompleksin ətrafındakı binalarda və ərazilərdə də əsaslı şəkildə abadlıq və quruculuq işlərinin davam etdirildiyi bildirilir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Füzuli 39 saylı binanın sürüşdürülmə yolu ilə köçürülmə prosesi ilə də tanış oldu. Qeyd edək ki, 1908-ci ildə Hacınski qardaşları tərəfindən inşa etdirilən bu bina tarixi memarlıq abidələri sırasına daxildir. Dövlət başçısının tarixi memarlıq abidələrinin qorunması və bərpa edilməsi ilə bağlı sərəncamına uyğun olaraq aprelin 23-də 18 min ton ağırlığında olan bu tarixi memarlıq nümunəsinin əvvəlki görkəmi saxlanmaqla 10,5 metr sürüşdürmə yolu ilə yerinin dəyişdirilməsi prosesinə başlanılıb. Köçürülmə prosesini Hollandiyanın Bresser şirkəti həyata keçirib. Proses barədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə məlumat verilib. Bildirilib ki, binanın köçürüləcəyi yeni ərazidə möhkəm təməl qoyulub. Bu da tarixi binanın uzun müddətli davamlılığının artırılmasına kömək edəcək. Köçürülmə prosesinin bugün axşam saatlarında başa çatdırılacağı qeyd olunub. Dövlət başçısı köçürülmə prosesini izləyib. Yerüstü park, bağ və fəvvarələr kompleksində aparılan inşaat işlərinin gedişi ilə yaxından tanış olub. Görülən işlərlə bağlı müvafiq tövsiyələrini verib. Füzuli küçəsindəki yol qovşağını genişləndirmək məqsədi ilə 1908-ci ildə Bakı milyonçusu İsa bəy Hacınski tərəfindən tikdirilən binanın sürüşdürülməsi prosesinə aprelin 23-də başlanılıb və nəticə uğurludur. Paytaxt sakinləri ilk dəfə olaraq maraqlı, həm də tarixi bir hadisənin şahidi oldular. Füzuli küçəsi 39-da yerləşən tarixi binanın sürüşdürülməsini gözləri ilə seyr etmək imkanı qazandılar. Binanın sürüşdürülməsi artıq yekunlaşmaq üzrədir. Ötən əsrin şahidlərindən və yadgarlarındandır bu bina. Əsrin əvvəllərində inşa edilən 3 mərtəbəli, hündürlüyü 20 metr, ağırlığı 18 min ton olan bu bina arxitektura baxımından paytaxtda seçilən binalardandır. Gözəlliyi və qədimliyinə görə təklərdən olan binanın taleyinə yenə seçilmək yazıldı. MDB ölkələrində ilk dəfə, dünya ölkələrində barmaqla sayılacaq qədər reallaşdırılan bir layihə ilk dəfə olaraq ölkəmizdə Bakı milyonçusu İsa bəy Hacınskinin tikdirdiyi Füzuli 39-da yerləşən binaya da şamil olundu. Bu layihənin rəhbəriyəm. Dünyanın müxtəlif ölkələrində belə layihələr həyata keçirilmişdir. Bu artıq 37-cidir. Proses uğurla keçdi. Sevinirəm. Tarixi memarlıq nümunəsi kimi qorunması nəzərdə tutulan bina Hollandiyadan gətirilən xüsusi qurğunun köməyi ilə həyətyanı sahəsi və binanın sakinlərinin əşyaları ilə birlikdə 10 metr 5 sm sürüşdürülüb. İlk mərhələdə həyəcanlar var idi. Yəni işin prosesin öyrənəndə bildik ki, yəni bu alınan bir işdir. Çətindir, amma alınan bir işdir. 105 yaşlı, 52 metr uzunu, 35 metr eni olan tarixi binanın sürüşdürülməsi bizə maraqlı və təəccüblü gəlsə də, əcnəblər üçünsə sadə bir prosesdir. Bizim üçün adi bir işidir bu. Neçə illərdir ki işləyirik. Həyəcandan söhbət belə gedə bilməz. Yerli mütəxəssislərlə birgə işlədik və nəticəndə görürsünüz. Birgə çalışdığımız mütəxəssislərlə tez dostlaşdıq. Bu insanları həmişə xatırlayacağıq. Qədim və seçilən memarlıq abidəsi olan bu binanı bəxti gətirmişlərdən saymaq olar. Hər daşında, divarında bir xatirə, bir əfsanə saxlayan binanın taleyinə daha bir ilk yazılmaqla onu daha da sirli, sehirli etdi. Bətorə Nəbiyeva, İskəndər Qəmbərov, Space.